Tanınmış ifaçı və meyxanaçı, milyonların sevilmisi Elnur Vali həyatını itirib. Doğru Xəbər Azərbaycan, Qafqaz İnfo İstinadən xəbər verir ki, bu barədə onun yaxınları sosial şəbəkədə məlumat yayıblar. Meyxanaçının uzun müddətdir şəkərli diabet, xroniki böyrək çatışmazlığından əziyyət çəkdiyi bildirilib. Məlumat üçün onu da qeyd edək ki, Elnur Vali bir neçə gün bundan öncə toydan çıxarkən halı pisləşərək komaya düşmüşdü. Allah rəhmət eləsin.